600'dən çox mahnının, 9 musiqili komediyanın, 40-a yaxın film musiqisinin müəllifi olan xalq artisti Emin Sabitoğlu'nun anadan olması Azərbaycan Dövlət Film Fondunda da xüsusi sərgi ilə qeyd olunub. Onun bəstələdiyi musiqilər filmlərimizə sanki yeni bir ovqat, yeni bir ap-hava gətirib. Bizim Cəbiş müəllim, Gün keçdi, Ölsəm bağışda, Təhminə, həm ziyarət, həm ticarət kimi ekran işlərinə musiqilər bəstələyən xalq artisti Emin Sabitoğlu'nun doğum günü Dövlət Film Fondunda da sərgi ilə qeyd olunub. Azərbaycan Dövlət Film Fondunda 5 il, hələ 6 il bundan əvvəl Emin Sabitoğlu'nun yubiley ərəfəsində onun şəxsi arxiv fondu yaradılmışdı və ora həmin arxiv fondunda 100-dən artıq onun fotoları var idi. Unudulmaz kino musiqilərimizin bəstəkarı olan Emin Sabitoğlu'nun şəxsi arxiv fondundan seçilən 40-dan çox foto ekspozisiyada təqdim olunub. Emin Sabitoğlu, Arif Məlikov, Niyazi, Tofiq Quliyev, Zeynəb Xanlarova kimi bir çox Azərbaycan sənətkarları ilə işləyib, dostluq edib. Fotolar arasında Emin Sabitoğlu'nun portretləri ilə yanaşı olduqca qiymətli, tarixi əhəmiyyətli nümunələrə də rast gəlmək mümkündür. Çox sevindirici haldır ki, biz artıq məlumat vermişdik ki, bu sərgi davam edəcək. Bugündən başlayaraq, noyabrın 17-sinə qədər davam edəcək. Artıq bugündən başlayaraq kifayət qədər Emin Sabitoğlu sevərlər səhər tezdəndən başlayaraq ziyarət edirlər. Nəzrin Əzizli, Elçin Qurbanov, Alidə Fərhadqızı, Mədəniyyət Xəbərləri.